Cəhənnəm odundan qorunmaq, Allahın heç bir şeyi batil yerə yaratmadığını bilmək tovhidlə olur. Tovhidi bilməklə olur. Tovhidi, səhih əqidəni, səhih elm alanlardan öyrənməklə olur. Ənəs ibn Məlik radiyallahu anhu Səhih Müslimdə rəvayət olunan hədisdə buyurur ki, qiyamət günü Allah subhanahu wa ta'ala cəhənnəm əhlindən əzab olunanlardan ən yüngül əzab olunana deyəcək ki, əgər sənə dünyalar verilsə, dünyanın mislində bir o qədər də sənə mal, mülk verilsə, bu əzabdan qurtarmaq üçün onları fəda verərsənmi? Bu şiddəti bir daha görməmək üçün özünü, ailəvi, malını hamısını Allah üçün fəda verərsənmi? Deyir ki, bəli. Bəli, ya Rabbi, fəda verərəm. Allah subhanahu ona deyəcək ki, sən Adəm əleyhissalamın belində olarkən, sən Adəmin belindəykən, mən səndən bundan daha azını istədim. Bundan daha azını istədim ki, mənə şirk qoşma. O zaman cəhənnəm əhlindən olmayacaqsan. O zaman bu əzabları görməyəcəksən. O zaman bu şərləri, bu şeyləri görməyəcəksən. Səndən ən azını istədim. Amma sən yalnız şirki istədin. Tovhiddən uzaq oldun. Rasullara, dəvətçilərə dil uzatdın. Nalayiq sözlər dedin. Onlara cavab vermədin. Və onun üçün də qiyamət günü İmam Əhməd Rəhməhullahın sünənində gəlir ki, cəhənnəmlikləri cəhənnəmə sürüklədikləri zaman onlardan biri deyəcək ki, bizə rəhm elə. Amma o mələklər Allah subhanahu ta'alaya bir göz qırpımı olsun belə asi olmayan mələklər onlara deyəcək. Əgər sənə Ərhamur Rahimin, Allamul Quyub, Məlikus Səməvati vəl Ard rəhm eləmədsə, rəhimlilərin rəhimlisi sənə rəhm eləmədsə, bugün sən rəhm olunmayacaqsan. Qiyamət günü cəhənnəmdə cəhənnəmlikləri ağladacaqlar. Dinsiz olduqları üçün ağladacaqlar. İslamsız olduqları üçün ağladacaqlar. Muhammədsiz olduqları üçün ağladacaqlar. Allahsız olduqları üçün ağladacaqlar.